Daxili İşlər Nazirliyinin Baş Cinayət Axtarışı və Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları tərəfindən əldə edilən əməliyyat məlumatı əsasında Lənkəran şəhərində həyata keçirilən birliyi tədbir nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilindən Əvvəllər də eyni əməli törətdiyinə görə məhkum olunmuş Zamin Hüseynov saxlanılıb. Onun Lənkəran şəhərində yaşadığı evə baxış keçirilən zaman ümumi 8.6 -si, kq 364 qram olan narkotik vasitə, o cümlədən 1 kq 370 qram heroin, 2 kq 850 qram tiryək, 440 qram həşiş, 1 kq 704 qram psixotrop maddə metamfetamin və narkotik vasitələrin satışında bilava vasitə istifadə etdiyi 1 ədəd elektron tərəzi aşkar edilib. Həmçinin Zamin Hüseynovun mənzilində satışı və istifadəsi qəti qadağan edilən ümumi say 7035 ədəd olan güclü təcridici vasitələr Metadon 40 və Pregabalin həbləri aşir edilərək götürülüb. Saxlanan şəxs ifadəsində şəxsiyyətə hələlik istintaq əməliyyatına məlum olmayan xarici ölkələrdən birinin vətəndaşının sifarişi ilə küllü miqdarda yüksək təsir edici xassiyə malik narkotik vasitələri ayırar şəxslərə çatdırmaq məqsədi ilə ölkə ərazisinə gətirdiyini bildirib. Zamin Hüseynov narkotik vasitələrin paytaxt Bakı və bölgələrdə şəxsiyyətləri istintaqlar araştırılan şəxslərə çatdırmaqla satışını təşkil etməliymiş. 6 may 2021-ci ildə polislər tərəfindən evdə narkotik vasitəsinə yihalanmışam. 8 kiloğa yaxın narkotik olub, tirək, xəşiş, şüşə, kakos və 7 minə yaxın da yelka olub. Faxla bağlı cinayət məsələsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb və Zamin Hüseynov istintaqa cəlb olunub. Cinayət hücrə zəruri istintaq və əməliyyat tədbirləri davam etdirilir.